Şöden Hanım, sizden xahiş edirəm ki, mənim kızımı getirirsiniz. Mən kızımdan ötürü 5 ildir mən kızımdan ötürü o kadar gözyaşları tökmüşəm ki gözlerim de daha kör olub. Mən deyirəm kızıma, hey kızım koy uşağı çıx gəl, kızım da uşağın koyup gelmir. Mən kızım için yanıram, o da balası için yanır. Xahiş edirəm sizden, mən kızımı getirin. Mən çox gelmişim Bakıya noyabr ayında. Mən yoldaşım 2-3 ildir xəstədir. Heç bir mən kızım 5 ildir oradadır, onun yanına gidebilmemişim yoldaşım xəstə olduğuna görə. İndi sizden xahişliyirəm ki, bir ana kimi mən kızımı getirəsiniz, mən də kızıma sahib çıxım. Hörmətli ana, xahiş edirəm, təbircə dəqiqə, lütfen, mən nə olar, bugün çox əsəbiyəm, hər birinizdən rica edirəm, mən suallarımı verib qutardıqdan sonra fikirlərinizi bildirin. Hörmətli xanım, adınız necə oldu? Xansənəm. Xansənəm xanım, hı? Sizin qızınız bu, iki qızını burada qoyub, çox üzr, mən anaları qınamıram, çox üzr istəyərək deyəcəyim. Sizin kızınız bu TikTok, nə bilim, Instagram üzerinden Erzurum'da tanımadığı bir insanla tanış olup sonra da bileti alıp ora uçanda bir ana kimi niye belə buradaki kimi ağlamadın ki, a kızım tanımırsan, neslin bilmirsən, kökün bilmirsən, Azerbaycan hansısa bir kendi değil ki oturan bir avtobusa, bir maşına, bir taksiye, gedem Kürdəmirdəndir, Kürdəmirdən, Şəmkirdədir, Şəmkirə, Tovuzda'da, yani 3-4 saatdir. Bak burada ağladığını niye kızının qabağında diz çökmədi? Mən kızımın qabağında, mən kızımın başka o birinci hayatından danışmak istəmirəm. Yani ki, mən kızım o birinci hayatından çox əziyyət çekib. Ona mikrofonu düz tutun. Ona göre kızım da heç birimize de bir kelime söz demeyip özün attı o da yalova. Kızım gelmişti Bakıda işleyirdi. Bilmirəm hardan rast geldi. Heç bize de demedi. Bilmedi ki biz onu oraya gitmeyin. Özü bezdi gitti kızım. Xoşgüdəm xanım. Heç bir kız, kadın öz üstü yuvasından çıkıp gitmez. Benim kızım düzdü. Kızların köçürüb. Aile yaşayıp, ancak mən kızım pis günde yaşayıp. O kızların da köçürenden sonra onu daha tamam pis güne koydular. Mən kızım daha bezli hayatından geldi. Biz de ona göre onu... Anacan, bezende durup Türkiye'ye gidirlər. Ne bileyim. Mən de sen kim kızım? İki tane kızı var idi, aile qurmuşdu. Bak indi bizim için o kadar çetindi. İnanın mənə ki o kadar çetindi onu oradan çıxartmaq. Mən sizə açıq deyirəm. Mən biraz qanunlara hörmət edən, qanunlarla hərəkət edən biriyəm. Və bugünə qədər də çalışdım ki, yəni qanunsuz nəsə etməyim də. İndi mən. Size sual verirəm. Uşaq Türk vətəndaşı, Türkiyə vətəndaşı. Az yaşlı. Ana deyir, ölsəm uşağımdan əl çəkməyəcəyim. Yox, çəkmir. Türkiyə qanunları da... Uşaq Türkiyə Respublikasında doğulubsa, Türk vətəndaşından doğulubsa, bir mənalı şəkildə o uşağın Türk məhkəməsinə razı olmadan ölkə xaricinə çıxarılması qədər olur. Amma xoşbədən xanım gəl, o pilotdan çətin olmayacaq, Gürcistandan gətirdiyiniz Tamillahın uşağından, ay xoşbədən xanım. Siz onu həmişə bacarmısınız, ona görə də sizin üstünüzə gəlir ki, çünki sizdən başqa zaten bunu bacara biləcək yer üzündə heç kim olmayacaq.